danışırma aşkala, akşamınız xeyir olsun, hörmətli dinləyicilər, Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Dağıstan Respublika rəhbəri Ramazan Abdullatipov ölkə prezidenti Vladimir Putinin rəhbərliyi altında keçmiş Rusiya Dövlət Şurasının müşavirəsində iştirak edib. Müşavirə artıq xəbər verdiyimiz kimi ümumi təhsil sisteminin təkmilləşdirilməsi mövzusunda keçib. Ramazan Abdullatipov müzakirələrə münasibətdə fikrini bildirirkən, ailə, məktəb və yaşayış mühitində təhsil sisteminin yeni keyfiyyətdə təşkili ideyası ilə şərikliyini vurğulayıb. Dağıstanda görkəmli pedaqoqlar az deyil, biz Rus müəllim məktəbini bərpa etməyi planlaşdırırıq deyib. O, eləcə də gənclər arasında ekstremizmin profilaktikası mövzusuna toxunub. Dağıstan Nazirlər Kabinetinin müşavirəsində bir neçə məsələ diqqət mərkəzində durub. Hökumətin qanun layihə fəaliyyəti 2015-2017-ci illərə dövlət milli siyasət strategiyasının tətbiqi, respublikada əmh normalarının yer edilməsi ilə bağlı tədbirlər və s. Müşavirəni aparan hökumət sədri Abdusəməd Həmidov sosial-iqtisadi və ictimai siyasi həyatın dəyişkənliyi hüquq qanunvericiliyinin təkmilləşdirilməsini tələb etdiyindən layihə fəaliyyətinin hökumətin işində fasiləsiz proses və başlıca istiqamətlərdən biri olduğunu vurğuladı. Qanun layihə sahəsi Respublika normativ bazasının federal qanunvericiliyə uyğunlaşdırılmasını da təmin edir. Odur ki, bu məkanda fəaliyyət federal qanunvericiliyin sistemli monitoringi ilə təmin edilməlidir. 2015-2017-ci illərə dövlət milli siyasət strategiyasının tətbiqi proqramı üzrə Respublikanın milli siyasət naziri Tatyana Gamaley məlumatla çıxış edib. O, rəhbəri olduğu idarənin fəaliyyət yekunları üzərində dayandı və qeyd etdi ki, yerli hakimiyyətin yardımı olmadan hər hansı ideyanın tətbiqi qeyri-mümkündür. Nazirlik milli münasibətlərin möhkəmləndirilməsi və inkişafı çərçivəsində səmərəli qarşılıqlı fəaliyyətin təmini məqsədi ilə munisipal hakimiyyət orqanları ilə razılıq imzaladı. Bələdiyyələrdə millətlərarası sülhün və həmrəliyin möhkəmləndirilməsi istiqamətində plan və proqramlar işlənib tətbiq edilir. Müvafiq sahədə məsul müavinlər müəyyənləşdirilib. Respublikada əməyə və müdafiəyə hazır ol normalarının yürüdülməsi üzrə tədbirlərin tətbiqi barədə məlumatı İdman və Bədən Tərbiyəsi Naziri səsləndirib. Maşqalada böyrək xəstəliklərindən müalicəyə üzrə gemodializ mərkəzi açılıb. Açılış mərasimində Respublika Hökumətinin sədri Abdusəməd Həmidov iştirak edib. 60 yüksək kvalifikasiyalı mütəxəssisin cəlb olunduğu yeni mərkəzdə eyni zamanda 300 nəfər xəstəyə yardım göstərilir. Burada Almaniya və Yaponiya istehsalı olan 50 süni böyrək aparatı quraşdırılıb. Gələn ilin əvvəllərində müvafiq mərkəzin Respublikanın dağlıq ərazisində istismara veriləcəyi planlaşdırılır. Maşqala müdiriyyətində şəhər meri Musa Musayevin rəhbərliyi altında keçmiş antiterror komissiyasının müşavirəsində yeni il və milad bayramı günlərində asayişin mühafizəsi məsələləri müzakirə olunub. Qeyd olundu ki, ümum respublikada olduğu kimi Maşqalada da vəziyyət gərgin olaraq qalır. Başlıca problem isə ekstremizm və terrorizmlə bağlıdır. Onun sözləri ilə yeni il tətili günlərində şəhərdə nizam intizamın, yanğın təhlükəsizliyinin təmini məqsədi ilə əlavə tədbirlərə əl atılacaq. Bu əlaqədə geniş məlumatla Maşqala Şəhər Daxili İşlər İdarəsi rəhbərinin müavini Süleyman Çarakov çıxış edib. Tədbirdə antiterror komissiyasının cari il üzrə iş fəaliyyəti də nəzərdən keçirilib. Beləliklə, cari ilin 11 ayı gedişində antiterror komissiyasının 4 planlı və 2 təcili müşavirəsi keçib. Tədbirlərdə 10 mühüm məsələ qaldırılıb. Maşqala Şəhər Dairəsində antiterror komissiyası aparatı təşkil olunub. Bu tərkibə 4 baş mütəxəssis daxildir. Cari il gedişində qeyri-qanuni silahlı formalaşmalara qoşulanların ailə üzvləri ilə ünvanlı profilaktiki iş fəallaşıb. 320 müvafiq görüş keçirilib. Mənzil məcəlləsinə yer edilmiş dəyişikliklərin qüvvəyə mindiyi ilə əlaqədar 2016-cı il yanvar ayının 1-dən etibarən kommunal xidmət ödənişləri üzrə borclara penyalar artacaq. Məsələn, il ərzində qaz, elektrik enerjisi, istilik və sudan istifadə üzrə borcunuz 60 min rubl təşkil edərsə, bu məbləğə 18.530 rubl penya əlavə ödəməli olacaqsınız.
dekabr ayının 26-sında Moskvada ölkə miqyasında ən böyük yeni il mərasimi Kreml yolkası keçəcək. Müvafiq bayramda iştirak məqsədi ilə Respublikanın müxtəlif şəhər və rayonlarından 60 uşaq ölkə paytaxtına yola düşüb. Nümayəndəliyin tərkibinə vəzifə borcunu yerinə yetirirkən həlak olmuş hərbçilərin uşaqları, uşaq evlərinin yetişdirmələri, eləcə də əlaçılar və müxtəlif olimpiada və müsabiqələrin qalibləri daxildir. Uşaqları 15 nəfər müşayiət edir. Bu siyahıya həkim, pedagog, psixoloq və polis əməkdaşları daxildir. Yeni il ərəfəsi Kreml yolkasına getmək ölkə miqyasında uşaqlar üçün xoş ənənəyə çevrilib. Moskvada uşaqları maraqlı ekskursiyalar gözləyir. Siz xəbərlər buraxılışını dinlədiniz.